eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, o qədər igidin yuxusu gəlib. Canlı şəhid, yaşayan canlı şəhid, torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz, insanın alisidir, gör necə insandı şəhid. Nə şərafətlərə cəldir, nə ləyaqətli ölüb, ki vətən torpağı uğrundakı qurbandı şəhid. Cənnətdir buyurubdur yaradan, cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür çox böyük dərddir bu dünyada qalanlara, çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arzanca ağlayanlar həm də sənlə qürur duyur, sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs, elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız, bizlər nəkarəyik, aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid, məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan, çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmə əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim, ki bəlkə gözyaşımız yolunda ehsanlı şəhid. Və bütün dünya... Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz qonaqlarımız, əziz valideynlərimiz, İllərdir qəlbimizə çəkilən dağ, sonda çox gözəl, şanlı zəfərlə sonuçlandı. Kiçik bir şəhər olan Mingəçevir, 400-ə yaxın şəhidi ilə tarix yarattı. Gördüyünüz bu əzizlərimiz 88-ci ildən üzvləri, vətənimizin azadlığı, ərazi bir örgü uğrunda şirin canlarını belə uzunmədən qurban verən igidlərimizdir. Biz onları heç bir zaman unutmayacaqız. Bizlər, bizim nəslimizin nəslini belə unutmayacaqız. Çünki onlar şanlı tariximizin şanlı evlatlarıdır və Vətən aşıqları, bir yerə birlikdə qəlbimizdən keçən ifadələri sizinlə birlikdə təkrar eləməyə dəvət edirəm. Şəhidlər ölməz, şəhidlər ölməz, şəhidlər ölməz, mənfubiyyətçiliyi uğrunda canlarını fəda vermiş istənilən bir şəxs vəzifəsinə, mövqeyinə, kürsüsünə fərq etmədən Allah hər birinə qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah sizdən razı olsun. Vətən aşıqları, şəhidlərimizin ayıqlarını üçünsə davam edir. İrəli hərəkətimizi davam etdirmək tələb edirəm sizləri. İntisə meydanı